Elə savaştan imtina edirlər, geri çəkilirlər, dayandırırlar. Deməli bu uğursuzdur. Rusiya ordusu mənsubları artık Ukrayna tərəfə keçib ruslara karşı döyüşürlər. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədrinin birinci muavini Polkovnik İsa Sadıqov deyib. Polkovnik bugün artık Rus ordusunun əsgərlərinin döyüşmək yox, yalnızca hansısa yollarla sağ qalmaq barədə düşündüklərini bildirib. Bələr, ön xəttdə döyüşən hissələr belə şəraitdə, adi şəraitdə 7-10 gündən artıq döyüşmə iqtidarında deyil. Nəyə görə? Ona görə ki, onlar döyüşür, böyük itkilər verir və nəzərə alaraq ki, artıq 10 gün, 15 gündən sonra da hətta bunları çıxarmırlar. Bunlar elə o suxu qrupa yoxla qalırlar ərazilərdə və artıq dünkü günə qədər 15-20% bu itkilərin sayı. Adi deyəkin döyüşlərdə əgər o itkilər 10%-dır, elə savaştan imtina edirlər, geri çəkilirlər, dayandırırlar. Deməli bu uğursuzdur. Nəyə görə? O itkilər gətirib orduda ruh düşkünlüyə çıxarır. Ümumilikdə ölkədə, yəni əskərlər artıq döyüşdən fikirləşmirlər. Özünü bu döyüşdə necə sağlam qoruyub saxlamaqdan düşünürlər. Bu çox vacib, bu müharibənin qanunları dəyilsən vətənlərim. O zamanlar var idi ki, sən düşünmürdün, amma indi o nəzərə alaraq ki, texnika, müasir texnikadır və s. və insandır. İnsan da müharibəyə ölməyə getmir axır. Müharibəyə gedir ki, o müharibədə sağ qalsın, döyüşsün və sağ qalsın. Amma elə gəlin, bax siz götürün də, məktəbdə oxuyursunuz, ya elə bir kollektivdəsiniz, tanıdığınız, aylarla birlikdə yeyib içdiyiniz, yatdığınız bir dostlarınızın siz ən azı 100 nəfərdən 20-sini, 25-sini, 30-unu itirirsiniz. Bu insana çox pis və ağır təsir edir. Və bilərək ki, sənə nə yardım gələcək və səni də əvəz edəsi deyirlər. Və sən qalırsan orada ölümlə üz-üzə. Ona görə də bu böyük itkilər üçün var, bax bugün o Rus ordusunda o istiqamətlərdə. Bu onun göstəricisidir ki, onlar artık döyüşməkdən düşünmürlər. Onlar özlərini qorumaqdan düşünürlər. Və ona görə də qoyuf texnikanı qaçırlar, təslim olurlar. Hətta çoxlu sayda Rus ordusundan əskərlər çəkir Ukrayna tərəfə və Ukraynalılar tərəfində yəni döyüşürlər. Belə hallar çoxdur. Və bundan sonra da nəzərə alaraq ki, bütün böyük dairələrdən, bütün Rusiya ərazilərdən o perspektivli hazırlıq keçmiş hissələr bura cəlb olunub. Deməli, o hissələri əvəz edəcək yenə də döyüşən hissələr lazımdır. Amma bunlar yoxdur. Nə edirlər? Görürsünüz ki, Gürcüstandan Üçül Məramlı adı altında yerləşdirilən qüvvələri, Qarabağdan, Ermənistandan o bazadan, ayrı-ayrı bölgələrdən, indi bax dünən bir kolon, bir tabır Soçidən göndərildi. Bunlar da taktiki birləşmələrdir. Yəni, tabır səviyyəsində. İndi siz təsəvvür edin, əgər böyük birliklər, brigada, alaylar, brigadalar, diviziyalar, ordular üçün aylarla, illərlə hazırlıqlar keçirdi. O tərkibdə bu hala düşdülərsə, indi demoralize olublar və böyük bir məsafədə onları nə idarə etmək, nə də vaxtı-vaxtında təmin etmək mümkündür.